İntizarda qoymadıq. İntizar yağlarını gətirdik. Bəli, ən çox soruşulan məhsul günəbaxan yağı. Bax, belə 1 litrlik qablaşmada yemək bişirmək üçün. Görün nələr gəldi, nələr. Sonra isə burada da zeytun yağı, sırf yemək bişirmək üçün. Bax, belə bir məhsul. Salatlarda da istifadə olunur. Bu da 1 litrlik belə bir qablaşmadadır. İntizar ən çox belə deyək son vaxtlarda adı çəkilən və keyfiyyətinə görə bəyənilən 1 litrlik belə həm plastik qabda, həm şüşə qabda günəbaxan yağları da gəldi. Gördüyünüz kimi belə bir. Bu da 2 litrlik və hətta sizlər üçün 5 litrliyini də gətirdik. Kim istəsə həm günəbaxan, həm zeytun yağlarından inşallah artıq İntizar firmasının sahib seçilmiş ən belə deyim ki, son zamanlarda bəyənilən firma olduğuna görə istədim ki, sizlər üçün də ən yaxşı belə deyim ki, məhsul sifariş verim. Alıb aparıb, istifadə edib, belə deyək ki, keyfiyyətini görə bilərsiniz. Özü ilə belə deyək ki, sırf bunları məhsul istehsal eləyənlə geniş söhbətimiz oldu. Həqiqətən də indi biz də bu məhsulu ona görə sifariş verdik. Siz də bəyənsəz ardı gələcək və digər belə deyim ki, çeşidlər də çoxdur. Buyurub gəlib artıq ünvanımızdan həm İntizar günəbaxan yağların, həm də ki, zeytun yağların alıb istifadə edə bilərsiniz. Yerli brenddir və ən bəyənilən brenddir.